Bakı şəhəri Mövsüm Sənani küçəsi 13/15 ünvanında tikilən hündür mərtəbəli yaşayış kompleksindən ev alanlar problemlə üzləşib. Həmin kompleksdən ev alan 169 nəfərə bildirilib ki, tikintini həyata keçirən Konstra MTK-nın cəmi 62 mənzil satmaq hüququ olub. Qalan mənzillər tikintinin təsisçisi Orxan Tit MMC-yə məxsus olub. Bu barədə aidiyyatı qurumlara şikayət edən vətəndaşlar sentyabrın 1-də Prezident Administrasiyasına da şikayətə gedib. Prezident Administrasiyasından da onları yenidən Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə göndəriblər. 2018-ci ildə biz Konstra MTK-dan ev götürmüşük, mənzil götürmüşük. Və artıq 2020-ci ildə biz gəlmişik mənzilləri təhvil götürməyə. Mənzillər bizə təhvil verildi. Deyirlər ki, həmin tikinti şirkətinin yerinə başqa bir tikinti şirkəti alıb, Orxan MTK bu. Və Orxan MTK bizə həmin binaya keçməyə icazə verir. Yəni, problemimiz budur. Bizim əlimizdə maliyyə arayışı da var. Ondan sonra çekimiz də var, bütün sənədlərimiz var. Bizim əlimizdə bütün sənədlər ola-ola biz mənzilləri təhvil ala bilmirik. Şikayətçilərin bildirdiyinə görə onlardan 10 nəfərini Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin rəisi özü qəbul edib. Problemin qanun çərçivəsində həll olunacağına söz verib. Deməli, o generalın tapşırığına əsasən onlara tapşırıq verəcək və yəqin ki, biz evimizdə təmin olacaq. Heç də yoxmaq söz verirlər ki, hər şey yaxşı olacaq. Ümumiyyətlə, siz nə düşünürsünüz? Yəni, verəcəklər mi evi? Düşünürəm ki, hər halda qanun var, qayda var. Bu qədər cəmaat çöldə qalası deyil. Hər halda yaxşı olur. Sizi kim qəbul elədi burada? General qəbul elədi. Deməli, biz gəldik Konstra şirkətinə. Konstra şirkətinə gəlməmizin səbəbi nə oldu? İnqilab küçəsində, Minusun böyründə. Biz gəldik evə baxdıq, ev xoşumuza gəldi. Evimiz xoşumuza gəldi, reklamla biz götürdük, getdik bu həmin adresə, Konstra yerləşən adresə. Getdik ora. Orada biz soruşduq, boş ev var mı? Dedilər, bəli, boş ev var. Getdik evə baxdıq, ev xoşumuza gəldi. Ev xoşumuza gələndən sonra gəldik həmin Konstra şirkətinə. Gəldik, orada pulumuzu tam ödədik. Tam ödədik və üstündən bir xeyli afat keçəndən sonra yenə də gəlib hər dəfə baxırdı, evimiz necə tikilir, nə formalardır, nə tərdir. Hər dəfə də elə bir tikinti gedirdi. Deməli, bir aya haradasa bir iki mərtəbə qalxırdı. Biz də çox belə razı bir formada deyirdi, əla, çox gözəl. Üstündən bir xeyli afat keçəndən sonra iki bina hazır olub, üçüncü binaya katrabanı tökülmüşdü. Üçüncü binanın katrabanı cebi okunur, katrabanı töküləndə. Biz gördük həmin o binada tam başqa bir reklam asılıbdır. Yəni, Orxan Titi adlı bir başqa bir reklam asılıb. Konstra, yəni, oradan sökülüb, oradan asılıb Orxan Titi. Biz orada yaxınlaşdıq, dedik, burada məsul şəxs kimdir? Dedilər, Məhərrəm müəllimdir. Biz yaxınlaşdıq Məhərrəm müəllimə. Məhərrəm müəllim bizə dedi ki, artıq indən sonra bu tikintini biz davam edəcəyik, bizim aramızda narazılıq olub. İndən sonra, yəni, bu məsələyə biz baxacaq. Bu bina bizimdir, bizim məsələdir. Biz sonradan həmin, dedi, bəs biz kimə öz fikrimizi çatdıraq ki, bəs nə ilə əlaqəli, biz kimə yaxınlaşaq, fikrimizi kimə dedi, dedilər, yaxınlaşın, siz yenə konsula yaxınlaşdı, konsula dedilər, yenə dedi, heç bir narazılıq yoxdur, heç bir şey yoxdur, düzələcək, yaxşı olacaq, nə isə. Amma heç bir, ondan bəri, o gündən bəri, biz 163 nəfər bu küçələrdəyik, bizim içimizdə çoxu kvartirant qalırlar, onların çoxu pullarını ödəyə bilmirlər və ona baxmayaraq onlar bizim heç bir fikrimizə bir fikir yürütmürlər, bizim evimizi vermək niyyətində deyirlər. Bunu problemə çevirənlər var. Yəni, problemə niyə çevirirlər? Çünki burada dirijör və orkestrdən gedir söhbət. Dirijör Məhərrəm müəllimdir, orkestrdə Bəhrəm müəllimdir. Günləri bu iki qrup birləşib, birincisinə voley veribdir ev satışına, ikinci tərəfdə ki, son itoqda evlərin satışı qutarandan sonra əlin atıb ki, bu ev mənimdir, bu adamın satmağa ixtiyarı yoxdur. Yəni, bugünkü gündə 2020-ci ildə, yəqin ki, bu deyilən söhbətlər hamısı ucuz söhbətlərdir.
biz payısı kimi MTK ile müqavilə bağlayıb, pulumuzu verib bizim pul hesabına MTK mənzili tikib qaldırıb 17-ci mərtəbəsinə kimi və 17-ci mərtəbəsinə kimi biz bu evin nəzarətçisi olmuşuq bir payısı kimi. Hər dəfə bu nəzarətdə olunan binaya biz gedib gəlmişik. 17-ci mərtəbə hazır olandan sonrasına hansısa Orxan Tit müəssisəsi adlı bir Məhərrəm müəllim rəhbəri olmaqla çıxır ki, podrastçı tərəfdir, o binanı satmağa ixtiyarı yoxdur. Siz gedmişsiniz müqavilə bağladığınız şirkətlə, müqavilələrinizi yoxlatdırın, onlar artıq etibarsızdır. Bugünləri bizim etibarsız olmağı bizi maraqlandırır. İstəyir etibarlı olsun, istəyir etibarsız olsun. Biz bugünləri payçı tərəfdən və sifariş tərəfdən tikilmiş binamızı istəyirik. Yəni bugünlər bina tikilib, bina hazırdır və bugünləri o binada da hər bir kəsə hər ayrı-ayrılıqda müqaviləsi var. Bugünlər ikili ev satılmamışdı orada, heç kimin də ikili evi yoxdur. Hamının tək-tək evi var, ancaq bu tərəfdən Orxan Tit çıxır və özü tərəfindən göstərir ki, mən konsula emtiqanı tanımıram. İndi biz qalmışıq sifarişçi ilə podrat arasında, bu iki nəfər bir-birinə mehribanlaşdırır, bizim problemimiz demək olar ki, yoxdur. Bunları bugünlər yəqin bizim bu dövlət orqanları birləşdirəcək, bunları bir-birinə barışdıracaq. Yəqin ki, biz az müddət ərzində bizim də problemlərimiz həll olunacaq. Ümumiyyətlə, neçə dənə şikayətçi var bu iş üzrə? Bugünləri, qardaş, şikayətçi demək olar ki, 169-un hamısı şikayətçidir. Çünki burada elə bir insan yoxdur ki, desin ki, mən evimdən təmin olmuşam, mənim evimi veriblər, mən artıq kənardayım. Yəni burada hamı 169 mənzil satılıb, hamısını şikayətçidir. Bir də burada məsələn 62 söhbəti gedir. 62 söhbəti ola bilməz, çünki onlar da bu günləri... Nə məsələdir, onu izah edin. Yox, 62 məsələ belədir ki, podratçı ilə sifarişçi arasında tikilən mənzilə 6700 kvadrat yer ayrılıbdır. 6700 kvadrat mənzili də böləndə 62 mənzil edir. Bu 62 mənzilin də bölgüsünə aparılıbdır, necə aparılıb onu biz bilmirik. Ancaq fakt üstə həmin adamlar da şikayətçidir. 62 mənzili alanlar da bugünləri hələ heç nəyinə təmin olunmuyublar, nə ev alıblar, nə bir şey ediblər, müqavilələri əlindədir, bizim kimidir. Ona görə burada şikayətçilər hamısı demək olar ki, 169 nəfər sakin, payçı, sakin demək olmaz, çünki MTK ilə müqavilə bağlanılıb, MTK tərəfindən biz payçı kimi, yəni pulumuzu vermişik, bizim pulumuzun əsasında kooperativ mənzil kimi. Kooperativ bizim mənzil, pullarımız əsasında tikdiyi mənzili bizə digər tərəf müdaxilə eləyir və evi vermək istəmir. Biz də deyirik ki, bu iki tərəfin arasında mübahisəni bizim orqanlar yaxınlaşdırıb, mübahisəni həll edib bizim evlərimizi təmin etsinlər. Siz görüşdə iştirak etmişdiniz? Bəli, iştirak etmişdim. Kim qəbul elədi sizi? Bizi birbaşa idarənin generalı, rəisi qəbul elədi və bizi arxayın elədi ki, narahat olmayın, az müddət ərzində sizin məsələləriniz, problemləriniz həll olunacaq. Yəni iş üstündə gedir, bu məsələni biz hər tərəfli yoxlanılmalıdır, qiyməti verilməlidir, sonra sizə də cavab verilə bilər. Konstrukt MMC-nin sahibi, yəni... Konstra MTK-nın sahibi deyəndə, Konstra MTK 5 təsisçidən təşkil olunubdur. Təsisçi, yəni şirkətin, MTK-nın yaranması 5 təsis tərəfindən yaranır. Yəni bunlar hər biri öz nizamlama kapitalında payını qoyurlar və MTK-nı yaradırlar. MTK-nı yaradandan sonra onların içərisində yığıncaq əsasında birini direktor seçilir və o da Abbaslı Bəsilət adında direktor təyin olunur. Bəsilət də ki, cavan oğlandı, 22 gün yaşı, ancaq arxalı atası olan insan Adud Palatasında. Məhsul vəzifədə işləyən bir kişinin oğludur və o günləri arxayın olub atasına ki, mən günləri atam var, mən bu işi görə bilərəm, bu işi həll eləyə bilərəm, ancaq eləyə bilmədi. Bir il keçməmiş bu məsələ problemə çevrildi və günlər bir ildən çoxdur ki, biz də problem altında yaşayırız. Onun atası hal-hazırda işləyir mi? Yox, bu şey deyirlər, işdən azad edirlər.